Sağ olun uşaqlar. Sağ olun. Bu iki tədbirimiz sırf yəni məktəblərdə uşaq hüquqlarına həsr olunur. Layihə adlı ekspert prezidenti yanında qeyri-hökumət təşkilatları Dövlət Dəstək Şurasının maliyyə dəstəyi ilə İnsan Hüquqları üzrə İctimai Şuranın bir arada təşkilatları əsasında orta məktəblərdə hüquq tərbiyəsi tədbiri məqsədində tədbirlərin keçirilməsidir. Yəni növbəti layihəmiz yəni sizlərlədir. Bu Azərbaycanın deyək ki bir sıra rayonlarında regionlar həyata keçirilir və bugün növbəti sınırlar. Layihənin əsas məqsədi sırf yəni təhsil müəssisələrində oxuyan şagirdlərin hüquq mədəniyyəti formalaşmasından ibarətdir. Bəzən biz görürük ki, siz aşağı sinirlərdə hüquq tərbiyəsi haqqında keçmişsiniz, insan hüquqları, uşaq hüquqları haqqında məlumatınız var. Keçmişsiniz, yuxarı sinirlərdə siz artıq konstitusiya haqqında məlumatınız olacaq, Azərbaycan Respublikası konstitusiyası, onun müddəaları. Siz hər bir fəndə bu haqqda məlumatınız var, azdan çox var. Ümumiyyətlə, kim mənə deyə bilər, yəni hüquq deyəni nə anlaşılır, hansı hüquqlarınız var sizin yəni, ümumiyyətlə? Kim deyə? Hansı hüquqlarınız var sizin, deyə bilir? Aha. Nə, sonra? Mən hər öz imkanları olmasıdır. Hər öz imkanları olmasıdır. Azadlığı, yəni heç kim ona, yəni 18 yaşından sonra həm özü, yəni özü qərar verir. Amma ondan da bax, valideynlərin əvəz olmaları qərar verən bir hüquq var. Yəni sizin hüquqlarınız içərisində, çoxlu hüquqlarınız var sizin sizə. Hələ təhsil alma hüququnuz yoxdur. Yaşama hüququnuz var sizin. Sağlamlıq hüququnuz var sizin, sərbəst çatışmaq hüququnuz var sizin, azad fikir söyləmək hüquqlarınız var sizin, yəni kifayət və toplu hüquqlarınız var sizin. Amma bəzən biz nəyə şahid olur? Bəzən biz orta məktəbdə görürük ki, müəllim və şagird arasında konflikt yaranır. Və konfliktin özəyini dəyişikmə məqsədlə bir sıra media nümayəndələri bunu çəkirlər və bunu şişirdirlər və müəllimə deyək ki, bir şagirdlər üçün görə bir dinozavr oxşadırlar, görə bir monsterdir müəllim və yaxud da şagird bir monsterdir, bu yəni anlaşılmazlıq yaranır. Amma əslində məsələ demək istəyirəm ki, bir şey eləyəni satın. Bəli, müəllimin heç bir şagird bulmaq ixtiyarı satmır. Amma bu ön tərəfdə var ki, şagird məktəbin qapıları arasında, qapılardan içəri daxil olduğu zaman artıq məktəbin nizam-iqtisam qaydaları var. Məktəbin, hər bir məktəbin özü nizam var, daxil nizam-iqtisam qaydaları var. Ona tabi olmaq borcudur. Və məktəbin daxil nizam-iqtisam qaydaları bir Allah'ın, birinci növbədə şagird üzrünə nəzər tutulur? Şagird 45 dəqiqəlik dərs müddətində özü şagird kimi qaydaları. Yəni, onun hüquqları var, amma müəllimin də hüquqları var. Bəli, mən razı edirsən, müəllim sizi təhqir edə bilməz, müəllim sizə vura bilməz, müəllim sizi sinifdən çıxara bilməz və s.ə.və s.ə.və s.ə.və. Amma sən müəllimi, biz deyirik, müəllim mənim hüquqlarım bozdu. Bəli, müəllim sənin hüquqlarım bozdu. Gəlib ta hüquqlarımı daxdı beləcənə, sənin şərəf və ləyəqətli alçaqdır. Razılaşdı bunu. Və siz yaxşı, sən 45 dəqiqə dərs müddətində uşaqların içərisində sən, ta ki, müəllimə durub belə beləcənə deyəndə, yaxud da qafiyyə bir təhvil qurub çıxıb gedəndə və yaxud da müəllim sənə deyir ki, abala, oxu, sakit dur, səs salma. Sən yenə də səs salırsansa, sən bil ki, əgər müəllim sənin qulağını bir yəni dağıtmaqla sənin bir hüquq olduysa, amma sən bir yerə dərsdə səs salmaqla tək müəllimin yox ha, müəllimlə yanaşı ətrafdakı şagirddən hər birinin ayrı-ayrı hüququ pozmuş oldu. Misal üçün, dərsiniz Zeynət dərsidir, bərabdakı xətti funksiya keçirsiniz, deyək ki, yuxarı sinif şagirdlərisiniz, deyək ki, xətti funksiya keçirsiniz. Bu yoldaş o dərsə arzulur ki, o dərs gəlsin, o dərs haqqında geniş məlumat olur, amma sən səs saldı, dərs pozuldu və həmin dərsi keçirilmədi məlumdur. Bu yoldaşın hüquqlarını pozdun, təhsil alma hüququnu pozdun. Bir, müəllimin üstünə qışqırmaqla deyək ki, müəllimin də hüququnu pozdun. Bu bir, məktəbin nizam-iqtisam qaydalarını da pozdun bu iki. Yəni, indi sən fikir ver, məsələ məhkəmə prosesinə gedib çıxanda, məhkəmə prosesinə gedib çıxanda, sənin yəni, o üzərində olan məsuliyyət, müəllimin məsuliyyətindən iki dəfə daha çox. Müəllim uzağı deyək ki, misal üçün, məktəbdən işlə xaric olundu, bir dəfə müəllim işləyə bilmək. Amma sən, çətin təlibi olan bir uşaq kimi, sən kolonizm göndərə bilərsən, çətin təlibi olan bir uşaq kimi, yəni sabahlar müəllim təlibi məhkəməyə gəlir, eləyəsən, məktəbə rəhbərdə olmaq şərti ilə sənin elə bir xüsusi koloniyada, elə bir xüsusi yerdə təhsil olarsa ki, orada türmədə heç bir fərqi yox. Bunu unutmayacaq. Yəni biz həmişə deyirik ki, mənim hüquqlarım, mən razıyam sizinlə, bəli, sizin hüquqlarınız pozuldu. Hüquqlar gözəl bir şeydir. Heç kim hüququnu toplumuza bilməz. Amma, amması da var olur. Amması olur ki, sən də qarşıdakı insanın hüquqlarını poza bilmərsən. Yəni sənin hüquqları bu yoldaşın hüquqlarının sərhədinə qədərdir. Deyək ki, misal üçün, biz çox zamanda hüquqlarımızı bilmədiyimizdən, müəyyən çətinliklə rastlaşırıq. Misal üçün, nə çətinliklə? Deyək ki, yolla keçir, siz artıq yuxarıda şagirdlərsən, bağlı uşaq deyilsiniz. Parkda oturursan saat, axşam saat 11 deyək ki, oturup istirahat edirsən.
Çin Hava Yolu'nun stratejisi sakin olduğunu söylemek istedimler. Polis gelince durun gittik polis verin aslında. Sen de gel, kırmızı olun, ben aparma, lazım değil. Sonra verir sen. Hansı esasen ben aparırsam. Diyor ki, otursa parkta saat, sakin saat 10 dedi. Sen de gel, ben cinsan bir eskan geldi. Atam sana biraz dedi mi ki, ben oğlum içine düşüyorum. Yok. Anam sana biraz dedi mi, ben oğlum içine düşüyorum. Yok. Çünkü bu anda tabi çıkmadan ne için var sana? Bir de var ki sen bazen yaptığın bir parkın gibi parkta görürsün ki uşaklar böyle böyle geldiler. Kişikler şey, hündürden yürür, yani düz böyle konuda bir yere parkta gördüm ya ayarlarda. Onu tesadüf edemiyorum orada. Siz onu bilirsin mi ki o özü polis o insan tam yakınlaşıp polis bölümlerine atar, onu cinayet mensubuna terk edilir. Çünkü o adam insanlara istirahat yürüyor olsun. Benim de ki beyinde eserlerim var, eserlerim tarım çekilir, mesela sizi götürebilirim. Çünkü parkta bir beynim sakit etsin. Ama çıplak parkta baktığına göre kimse kışkırır da onun hayatında hiç bir fark olmuyor. Görün bu biraz paraşadırlar, biraz belki de ziyattı. Biz daha çok filmlerden, kinolardan, o YouTube'dan ya da yazılan haberleri okuduk ki ha, müəllim uşağı vuramaz, müəllim uşağı kışkıramaz, bəli. Müəllim sizə karşı heç bir deyək ki, o deyim sənə deyim, tör eləmməz. Ama eyni bir şey sizə dairdir. Siz də müəllimə karşı öyle eləmməlisiniz. Sen eğer ders okumursansa, baktın ki sen geldiğinizde mellime ben okumuram benim iki yazdım. Niye ben benim sana iki yazmam? Adama sual dediler ki, bunu okuyabilirsen, siz onu bilirsiniz ki, eğer sen bir, iki, üç ders okuyabilmeyende, mektep rehberi sana tam şekilde, tam ihtiyarı satır ki, bir şehrin bir psikologunu, bir mektep psikologunu yanına koyarsın, bu uşağı bir yoksa göndermez sana. Ne de olur ki, sen seyrala bakarsan seyrala yanında kalır. Kutlar Vadisi'ne bakıp oradaki epizodları götürüp tutar ki, o hareketleri götürebilirsen. Ya da deyip ki, o meyhanlar var, üzül istedim yani, o Arap mahalları var. Olayı da saklayabilirsen, ama adı tersi olan Ermeni de saklayabilirsen. Bu absürt bir şey. Çünkü siz bu mektebe götürünür bilgisini ve sizi yokluyup götürürler. En azından hekimden size bir sağlamlar kadar aşırız var. Sana mektep rehberi bir dedi ki, hekimden bir sağlamlar kadar aşırız yok, senin başında her şey kaydasın ama hekim senden bayağı öbürüne getirmişse araştırır, her şey kaydasın zaten. Bak onda senin problemin başlıyor. Yani ümumiyyətlə, hüquqlar biraz geniş nə yapılır. Hüquqların mənə, Rabbansızı bak, hüquqlar mənə xeyir nədir? Bəzən görürsən ki, qonşudur, deyək ki, iki qonşu arasında bir bahisə yaranıb, iki də gedir məhkəmə müraciət eləmək. Məhkəmə müraciət eləmək, məhkəmə müraciət eləmək üçün birinci gelib iddia arzası yazmaq lazımdır. Amma deyək ki, bu uşaq aşağı biri, heç biri bunun orta məktəbdə, kanunsuda yaxud da hər bir ikisində bunun hüquqları vardı, onu oxumuyor. Amma oxumadı, gəldi məhkəmə, deyək ki, qurban, mən qabası, abdəli, iddiyəlisiniz, bir yapa bilir məhkəmə, deyək, vaxtım yoxdur. Nə verəcək deyib, çıxar 50 manat verir, sənəcə bir iddiyacısı yazın. Siz bilirsiniz mi iddiyacısı nədir? İddiyacısı 3 temin üçün, yəni ki, filan məhkəmənin sədri filan göz o filan ki, filan rayon məhkəməsinin sədri filan göz o filan gecə, filan ünvanı yaşayan filan göz o filan gecə sərəcində iddiyacısı. Yəni sizə bildirəm ki, mən filan göz o filan gecəyim, Konstitusiyonun bugün filan maddəsində olan, misal üçün, qonşu mənə təhqir edir, deyil mi? Şərəf vəlayəqətinin tapdalanması tapdalanıb, filan qanun, mənə bu qanun vericiliyə əsasında hüquqa bərabərdir, sizə xaric edirəm. İki kəlmə, sür. Bu iki kəlməyə də orta məktədə açıb bu kanser kitabı oxsaydın, hər bir kəlməyədə sən, indi 50 manatı verməyəcəydin sən. Amma 50 manatı verirdin. Gördünüz, adi bir şey deyil. Demək, orta məktədə hər bir oxuduğu sizin hər bir cümlə, hər bir kəlmə sizin gələcək həyatınızda önəmli rol oynayır. Bunu belə yazın, alınmaq. Buyurun. O 50 manatın rüşvət kimi sahibi var. Yox, rüşvət kimi sahibi. O qanun, o adam yer açıb, kontrol açıb, deyib, özəl bir məqsədi, hüquq bürosudur. O xidmət haqqısını alır səndən. O 100 manat ala bilər səndən, 200 manat ala bilər o səndən. Biri var ki, sən, burası uşaqlar. Biri varsa, gelsən, tutaq ki, dövlət qurumlarının hansısa birinə bir sənəd almağa, onu da sən ona təqdim etdiyin zaman o sənə rüşvət sahibi. Yox, mən məhkəmənin qabanda vəkil bürosu var. Gündürüm vəkil bürosu dedim ki, ala 50 manatı mənə bir iddiyacısı yaz. Həmin o vəkildə sonra mən gedəcək məhkəmə müdafiə edəcək, elə deyilmi? O 50 manatını verilən kimi, özün yazısına qabağa düşürsən, sadəcə 50 manatını, 20 manatını verəcək ki, məhkəmə mən müdafiə edəcək. Bir saat məhkəmə olacaq, o da mən müdafiə edəcək, mən müdafiə edəcək. Gördünüz mü yəni? Yəni siz orta məhkədə yaxşı oxusaydınız, hüquqlarınız haqqında məlumatınız olsaydı. Bir baxlar var ki, deyək ki, bilməzsiniz, kim deyə bilər? Bizim kanunçularımız desəndə də yazılır. Özümə deyim ki, bizim kanunçularımız, bəli, məhz ulu öndərin sağlığında özə ən mükəmməl yazılmış qanunu verildiyi bir dünyada. Bu dünya belə təqdim edilir. Mən deyim ki, 1995-ci ildə hansı ayda?
Şefe var, onun kulağı bir daha neşesiydi. Ha, ne o sen? Onçı. Onçı var burada. Bir anlayınca bilir ha. 1995'de de 12 Noyabr'da adımız günü konstitüsyası yani yazıldı ve bugün de qurbədə qaldı. Çok şükürler olsun. Yani uşaqlar, siz de yani demeyin olur ki, yani yada sabırın ki, siz ümumiyyətlə sinifdə hər hansı bir hərəkət edirsinizsə, bilin ki, o etdiyi hərəkət əlbəttə düşünüb eləmək lazımdır onu. Adı deyək ki, heç demir ama, deyək ki, adıcə, axara oturan oğlan, qabaq tutulmuş, qabaq tutulmuş qızım da ki, lap zarafat edirlər ha, saçın beləsinə dağıtır. Mən sizə bildirim ki, bu saçın dartmanın özü, bu qızın təhsili yox ha. Bu qızın ən azından minimum 2 dənə hüquqlarını pozmuş oldun sən. Birinci deyək ki, saçını dartdın, deyək ki, başı ağrıdı, bunun sağlamına ziyan verdi. İkinci, bunun saçını dartdın, deyək ki, bu istəmiyin saçını dartılsın, deyək ki, böyük uşaqdır. O bir baxdılar, güldürər, bu ucu utandı. Bunun şərəf və ləriyyətini alı satdın sən. Baxın, 2 dənəsini verin, var sizə. Üçüncü isə sizə dərs deyən müəllimin hüquqlarını pozur ki, müəllim kim o sizə normal şey dərs deyəməli sizə. Dördüncü isə bütün sinifin yoldaşlarının dərsə qulaq asıb, yəni təhsil alma hüququ sən pozdun. Beşinci isə məktəbin nizam-intizam qaydalarını pozdun. Görün nə qədər hüquq pozdun sən. Bir dənə adi sənədi zarafat görünən bir şeydir, görün nə qədər şey edir. Yaxud da kartona zərif olanda hamı oradan qaça qaça çıxırır, bir də sizin vaxtınızda. O vaxt biz bilmirik, yəni indi o vaxtda belə işlər kesin yoxdur. Zəhrlə çıxırlar, urra, qışqıra-qışqıra, böyrə-böyrə üzürsən çıxırlar. Səs, üçüncü mərtəbdəki səsi qaldıb, çöldən bar oturan səni girən eşdi ki, arı üçüncü məsələ hazır, arı qışqırır oradan. Bunu birisi özünüzü, nə qədər bu insan hüquqdan pozulması deməkdir. Görün siz, adi bir hərəkət eləməkdir, nə qədər yəni, hüquqdan qorxmuş olursunuz. Yəni, onun üçün mən sizə deyə bilərsiniz ki, uşaqlar, yəni, bunu bilin və yadda saxlayın ki, biz etdiyimiz hər bir xırda bir şeylə, biz kifayət qədər hüquqdan pozmuş oluruz. Onlara bu hüquqları pozulmaq üçün nə eləmək lazımdır? Bəli, bunu pozulmaq üçün bir dənə şey yada saxlamaq lazım inşallah. Hüquqları pozulmaq üçün sadəcə və sadəcə onlara əməl eləmək lazımdır. Hər bir insanın bir şəxsiyyətidir. Heç kim, heç kimi alçalda bilməz. Heç kim, heç kimi acı bir söz deyə bilməz. Heç kim, heç kimi vura bilməz, sağlığına xətər yetirə bilməz. Adı siz küçədə ki, bu bölümümüzdə küçədə heyvan kesilmişsən, təhbirlə beləsində qırırsan, misal üçün. Onu kənardan görən bir insan, kənardan görən bir insan, sən əgər bu heyvanların bir qayıq keşinə qalarsan, tam şəkildə səni məhkəmə edir və məhkəməni öz xeyrinə qazana bilər. Nə olsun heyvandır? Onunla bağlı belə yəni canlıdır. Nə olur sahibsizdir? Adı deyirsən, bax, o mənim dəftərimi götürdün, cırdın. Bunun özü bir, yəni cinayət tərkibi ya artıq elementlər dəksən bir yəni hüquq pozmasıdır. Sən mənim mülkiyyət hüququmu pozdun. Bu dəftər mənim mülkiyyətimdədir. Sən mənim mülkiyyətimdə olan bir əşyəyə zərər verdin. Adı part. Yazırsan üstünə. Elə deyilmi? Bu dövlətin vəsaitidir. Məktəbə verdiyi vəsaitdir. Sən dövlətin vəsaitinə xələl gətirmiş olursan. Gönləyərə pozmuş olursan hüquqlar. Yəni, mən sizə bu günlərə bu mühazirəni deməkdə məqsədim onları barətdir ki, ola, yəni siz biləsiniz ki, bizim hər hansı bir xırda hüquq boşmalarımız, hər bir xırda bir xırda bir işlərimiz əslində. Bunu bilmək lazımdır ki, bu bizim kameldir bizim ki, nə isə eləyəni düşünür. Kimək qarşısında hansı bir hərəkət edəndə, hansı bir sözü deyəndə onu fikirləşir ki, sağ olun arxasını durmaq məsələsi var. Ona da mənim sizə yəni məsələsim budur, fikrim budur, istəyəm budur ki, yəni biləsiniz, tamam. Hüquq məsələsi geniş yaxındır. Yəni, bu günlərdə gitsin təhsilamınızı deyil, mələnin də sırf həsir verməliyik bu. Mənim isə bu gün sizin mövzgən dərsi yazdır, mövzunu sizə yazdırır, amma siz oxumursunuz. Siz oxumayan, o mənimin hörmət istəyirsiniz. Mənimin mədən hörmüyü yaxud olmuş olsun. Yəni, sabah sizin aşağı nəsli yıllarda mənimin sabah davranması deməkdir. Mənim olsun, mənim olsun, mənim olsun. O Amma sizə nəqli olan bir hüquqları yadda saxlayın. Uşaqlar, mən istəməzdim ki, sabah onu pozasınız. Sabah istəməm, iki ilə sizin hüquqlarınızı pozsun. Yəni, Ramil müəllim istəməz ki, sabah siz, yəni öz hüquqlarınızı bilmədən,
Hələ bax bu gün aramızda bax bu Qarabağ məsələsi var, deyil mi? Bu Qarabağ məsələsi əsas səbəbi odur ki, biz zamanın tariximizi oxumadıq, layiqiyyət yanaşdı. Müəllim tarix dərsləri keçəndə uşaqlar oxumurdular, yola verirdilər, vaxtı vaxta satırdılar. Öz keçmişini bilmək istəyirdi və nəticədə nə oldu və nəticədə bax həmin o məsələ oldu ki, nəticədə o tarix yəni dərsini bilməməyə nəticəsində bu gün o səbəbə gəlib çatdı. İndi fasilə balanı işğal olundu. Amma uyğuları bilməyin, bax, bugün deyilir, beynəlxalq hüquq məhkəmələri var, aramızda prezidentimiz İlham Əliyevin marifət çıxışı vardı, o Avropa məhkəmələri, Avropa parlamentlərinin qabağındakı adət axın nümayəndəsi gələndə olaraq qəşəng hüquq dərsi keçdi olaraq mədəni formada ki, yəni bu qədər hüquqlarımız pozulanda siz haradayız, indi gəlin mənə hüquq tələb edəksiniz. Çünki o adam hüququ yaxşı bilir, beynəlxalq hüququ yaxşı bilir, beynəlxalq hüququ yaxşı bilir, fikrini çatdıra bilir. Amma kim hüququ bilməyirsə, uşaqlar sağlar deyək, onun nəticəsi ağır olacaq ona. İnsan insanla söhbət edəndə nə qədər çox hüquqlarını bilsə, özünə xeyir. Evdə deyək ki, ailəmizdən gedib söhbət deyək. Evdə sizin atan mənim qulağımsa ki, bir mənim hüquqlarım qorxu tutulan dəsindəkəm. Amma sən evdə tutaq ki, deyək ki, ümumiyyət qayda qanuna tabi olmaq istəmirsənsə, ümumiyyət qayda qanuna özü dəxilir ki, 18 yaşına kimi, yəni biz valideynlərimizin himayəsindəyik, yəni sənin hansısa bir ailədə sənin 18 yaşına kimi dövlət saxlamalıdır. Dövlət və sənin ailə saxlamalıdır. 18 yaşından sonra artıq müstəqil vətəndaşsan, artıq öz üzvünə saxlanmalısan. Yəni onun rəq, yaxşı kim deyə bilər ki, qadın ölədə qalıb qalır. Yəni ilk qanunlar vardı, hüquqlar vardı, qanunlar vardı, bir hökmdar vardı, Mesopotamiyada daşın üzərində bir qanunlar yapmışdı. Kim deyə? O qəlb ilə xarif İslamda onun haqqında var. Hə, deyin görək. Özü o qanunda çox sərt yazılmış qanunda, həmcə dediniz ki, qanunda sanki bir qanun bir əhkəm var. Kimsə bir yerindən əhkəşlər orqasından onun əllər kəsdir. Kimi kim? Sabir Hüməli, kim? Hə, kim? 282 qanunu alalım. Kim? Baş şəhərdə deyim sizə kömək çoxdur, inanmaq istəyir daxil. Bəli, Hammurabi ilk qanunlarla daş kitabəsində, yəni siz bu günün gəlsindən qanunlar, məhz Hammurabi qanunlarıdır ki, o qanunlar heç bir kasıbın xeyirlə deyil. Kasıbın bəli ziyanını işləyirdi, ancaq kəsilsin, öldürülsün, inşallah qorulsun, cəzalandırılsın, ancaq barlara xeyirlə yazılmışdır. Ona görə də xalar, yəni deməyə modu ki, şolaydır, bunu biləyək, öz hüquqlarımızı öyrənək, öz hüquqlarımızı müdafiə eləməyə bacaraq və çalışın ki, nə kimi sənsin hüquqlarını pozmağına cəzə verir. Nə də siz kimisə hüquqlarını pozun. Mən bəyək dedim, bu məktəbi nizam insan qaydaları var. Siz şagirdsin. Şagird nədir? Şagird məktəbdən içəri girəndə məktəbin nizam insan qaydaları var. Oxumalıdır, onu əməl eləməlidir, məktəbin işində fəal iştirak eləməlidir. Yəni bu sənin vəzifən var. Kimsə öz hüquqlarını tələb edirsə, birinci növbədə öz vəzifələrini əzbərləməlidir. O vaxtları yarıma gəlir ki, o vaxtları köçmüş günlərdə təmin edib ya yoxdur. Şairin hüquq və vəzifələri vardı. O vaxtlar var idi, gündələrin yəqin ki, yoxdur, o var idi, mən gördüm ki, bunu. Hüquq və vəzifələri. Məktəblərdə biz məktəb oxuyanda asırlar orada, şairin hüquq və vəzifələri divardan qalırlar. Biz gəlib, birinci direktor deyirdi ki, kimsə hüququnu oxumamışdan qabaq, birinci məktəbə içəri girəndə vəzifələrini oxuyur ki, onun vəzifəsi nədir? Sən vəzifə oxuyur, qoysan ki, daha mənim üzərində nə qədər hüquq qoydular. Mən bunu bilməmək edəməyəm də, o məktəbin və məktəbdə olan kollektivin hüquqlar pozmuş olmalıdır. Yəni, bununla bağlı kiminə sual var, şuna bax, suallarınızı verin. Aktiv olun. Nə fikirləşirsin? Nə sualınız var sizə? Verin suallarınızı. Əminəm ki, yəni bu olan söhbəti, olan qısa bir söhbətimiz sizcə bir faydası olacaq. Mən məsələri görəm, bak, internetə gedin, gedin internetə, yəni alınırın konstitusiyası, bazı alınırın əsbər konstitusiyası, orada hüquqlar çıxacaq, sırf bütün hüquqlarla çıxacaq olacaq. Orada hüquqlarınızı oxuyun, kiməsə qaranlıq qalsa, həmin o hüquqı ayrıca şəkildə internetə axtarış edirsiniz, ayrıca şəkildə. Onda onu geniş məzumda çıxacaq. Nə qədər çox öz hüquqlarınızı bilsə, ətrafınızdakı insanların hüquqlarını pozmayarsınız. Görəsiniz ki, misal üçün, tutaq ki, bəyəxtir, mülkiyyət hüququ. Yəni, heç kimin mülkiyyətində olan əşyə ziyan verə bilməyəm. Deməli, bax, bu dəftər mənim mülkiyyətindədir. Kimsə bunu götürüb ağlayıb şöyə turuyursa, bu artıq mənim mülkiyyətimə dəyən zərərdir. Onu ödəməyə borcudur. Yəni, mən onu sabahları istənilən şəkildə məsulunu da deyərəm ki, bax, mənim mülkiyyətim yumurt olsun. İddiyə qaldıran zərər.
Sizin için kütler ne kadar sizce adi bir şey. Görsen gülüm, adi bir şey değilsen. O vakarı bir nevel Çin Coca-Cola firmasını mahkemeye vermişti. Coca-Cola KFC'de bir içki vermişler. İçkinin üstüne hemşe yazılmışlar ki o içkinin üstündeki isleri kelimesi yazılmış. İçkini veriyor, içkinin üstüne onu yapıştırmak olmuyor. Kutularında olmuyor. Bir nevel Çin'de de atıp onu böyle lezzet verirken de ağzı yanıyor. O KFC'nin, Çin'deki KFC'nin vermişti mahkemeye ve mahkemede 100 bin dolar pul olmuştu iddiacısı kaldı, 100 bin ki benim ağzım yanar. Belki de bize günlerim görece, o böyle günün ağzınız yanır ki. Ama bir tane ağzın yanmağında 100 bin dolar pul olmuştu. Nelerdi ki, bunu ne varmıştı? Ama bütün ki, bu kutunun üstünde hemşire yapıştırırlar babilesine. İstedi, dikkat, istedi. Bakın, sigaretin üstünde yapıştırırlar. Sigaret çekmek sağlamına ziyanı. Onu eğer yapıştırmasalar, onu istenen insan götürüp mahkemeye verirler. Yani şimdi usta, acaba usta bana çıksa tutulma hani hangi istedik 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 tutulma Divara hükümetteki kraskarı sen üstleyip sen üstün. Sen de divara başta yazı yaz bana. Olmaz da fena. Sağ olun inşallah. Minnettarım.